Xoş gördük Lalə. Bəli, Tacikistanın paytaxtı Düşənbədən bir daha salamlayırıq sizi. Artıq sizin də qeyd etdiyiniz kimi bugün Azərbaycan Prezidenti İlham Əliyevin Tacikistana səfəri başlayıb. Bu, Azərbaycan Prezidentinin Tacikistana 4-cü səfəridir. Bu il ərzində isə 2-ci səfəridir. Səfər çərçivəsində bugün Azərbaycan Prezidentinin Mərkəzi Asiya ölkələrinin samitində iştirak edəcəyi gözlənilir. Hazırda biz media mərkəzindəyik və burada Mərkəzi Asiyanın digər ölkələrinin media nümayəndələri də iş başındadılar. Bir qədər bundan əvvəl Azərbaycan Prezidentinin Tacikistan Prezidenti ilə ikitərəfli görüşü keçirildi. Bu görüşdə liderlər Azərbaycan və Tacikistan arasında əlaqələrin hazırki vəziyyəti və perspektivlərini bir daha nəzərdən keçirmək üçün fürsət əldə etdilər. Nəyə görə bir daha deyirik? Çünki bundan əvvəl qeyd etdiyimiz kimi aprel ayında da Azərbaycan Prezidenti Düşənbədə olmuşdu və ikitərəfli əlaqələrin hazırki vəziyyətini, onun şaxələndirmə imkanlarını müzakirə etmək üçün imkan olmuşdu. Hazırda media mərkəzində jurnalistlər günün ikinci yarısında baş tutacaq Mərkəzi Asiya ölkələrinin 5-ci samitini işıqlandırmaq üçün buradadılar, iş başındadılar, hazırlıq işləri görürlər və ilkin informasiyaları öz auditoriyalarına çatdırırlar. Mərkəzi Asiya ölkələri ümumiyyətlə deməliyik ki, bu 5-ci samitidir, 2018-ci ildən etibarən keçirilir, 2017-ci ildə Özbəkistan prezidentinin təşəbbüsü ilə yaradılıb bu platforma. Bu region ölkələrinin, ümumiyyətlə Amerika Birləşmiş Ştatları, Çin və Rusiya ilə müxtəlif platformalarda əməkdaşlığı var. Region daxilində əməkdaşlıq platforması isə dediyimiz kimi 2018-ci ildən fəaliyyət göstərir. Ümumiyyətlə hesab olunur ki, region ölkələrinin iqtisadi, dayanıqlı iqtisadi inkişafı ilk növbədə region daxilində iqtisadi inteqrasiyadan keçir və bir faktı təəssüflə qəbul edir ki, region ölkələri hazırda bu region ölkələrinin daxilindəki iqtisadi, daxili iqtisadi əməkdaşlıq, inteqrasiya göstəriciləri onların xarici tərəfdaşları ilə əməkdaşlıq göstəricilərindən aşağıdır. Hansı ki, potensial bundan dəfələrlə artıqdır. Azərbaycanla Mərkəzi Asiya ölkələrinin əməkdaşlıq imkanlarına gəldikdə isə burada da böyük potensial var, xüsusilə nəqliyyat tranzit sahəsində əməkdaşlıq perspektivləri böyükdür. Nəzərə alsaq ki, hazırda Rusiya-Ukrayna münaqişəsinin başlanmasından sonra Çin və Avropa İttifaqı arasında yük daşımalarda alternativ axtarışları daha həyəcanlı mərhələyə keçib və bu mərhələdə Azərbaycanın həm etibarlı tərəfdaş olması, həm qısa marşrut olması, Azərbaycandan keçən, eyni zamanda Mərkəzi Asiyadan keçən marşrut olması, eyni zamanda müasir infrastruktura malik olması həm Avropa İttifaqı, həm Çin eyni zamanda Mərkəzi Asiyanı, Mərkəzi Asiya bölgəsi ölkələrini Azərbaycanla tərəfdaşlığa vadar edir və cəlb edir Azərbaycanı. Qeyd etdiyimiz kimi, bu və digər məsələlər diqqət mərkəzində olacağı gözlənilir. Bu samitdə biz hər halda samitin təfərrüatlarını, onun müzakirələr bu platformada başladıqdan sonra əldə edə biləcəyik və onları sizinlə bölüşməyə çalışacağıq. Hələlik bizdən bu qədər.